Salam değerli abonelerimiz. Bugün istəyirəm sizə vektorlar barədə məlumat verim. Ümumiyyətlə, kəmiyyətlər növünə görə iki yerə ayrılır. Skalyar kəmiyyətlər və vektorial kəmiyyətlər. Skalyar kəmiyyətlərin fərqi ondadır ki, skalyar kəmiyyətlərdə yalnız qiymət olur, yəni ədədi qiyməti olur, istiqaməti olmur. Amma vektorial kəmiyyətlərin isə həm ədədi qiyməti olur, yəni ölçü qiyməti olur və həm də istiqaməti olur. Yəni həm istiqaməti, həm də ədədi qiyməti olan kəmiyyətə vektor deyilir. Vektoru adlandırmaq üçün ya əlifbanın bir kiçik hərfindən, ya da ki iki böyük hərfindən istifadə olunur. Məsələn, gördüyünüz bu vektor yalnız bir kiçik hərfdən ibarətdir. A vektoru. Eyni vektoru A və B hərflərindən istifadə edib adlandırmaq olar. Sadəcə burada nəyə diqqət eləməlisiniz? Bu AB də ola bilər, BA də ola bilər. Ümumiyyətlə, A burada başlanğıc, B son nöqtədir. Ona görə də əvvəl başlanğıcı, sonra son nöqtəni deməlisiniz. AB vektoru. Amma burada əksin olduğuna görə B əvvəl gəlir, A sonra gəlir. Ona görə də bunu BA oxumalısınız. Ümumiyyətlə, A ilə B bir-birinin əksidir. Yəni, AB vektoru necədirsə, BA vektoru onun əksi olacaq. Ümumiyyətlə, diqqətlə baxsaq, vektorun başlanğıc və son nöqtələrini bildi. A və B-dən ibarətdir. Tutaq ki, A vektoru, bax, indekslərə fikir versəniz, x1, y1, x2, y2. Buradan, sizdən AB vektorunun uzun koordinatlarını soruşursa, ümumiyyətlə bilməlisiniz ki, vektor koordinatlarla göstərilir. Yəni, vektorun ancaq koordinatı olur. Burada AB vektorunu tapmaq üçün, görürsünüz burada birinci düstura baxaq, B sondur, A əvvəldir. Vektorun koordinatlarını tapmaq üçün sonun x-indən əvvəlin x-ini, eyni ilə də sonun y-indən əvvəlin y-ini çıxmalısınız. Yəni, x-dən x-i çıxırsınız, x-in yerinə yazırsınız, yəni birinci yazırsınız. Y-dən y-i çıxıb, y-in yerinə yazırsınız. Mən burada nə qədər misal nümunə göstərmişəmsə, hamısını iki ölçüyə aid yazmışam. Yəni, x və y-dən ibarət eləmişəm. Elə bu testdə ola bilər ki, üçüncü ölçü, yəni z də verilsin. Siz 2-yə aid hansı əməliyyatları aparırsınızsa bu iki koordinat üzərində, üçüncü koordinatda da eyni əməl olacaq. Yəni, heç bir fərq yoxdur. Burada AB vektoru son B-dir, əvvəl A-dır. Ona görə sonun x-indən əvvəlin x-ini çıxıb, x-in yerinə yazmalısınız. Sonun x-i, yəni B-nin x-i x2-dir, A-nın x-i x1-dir, x2-dən x1-i çıxıb, x-in yerinə yazdıq. Eyni qayda ilə də y2-dən y1-i çıxıb, y-in yerinə yazdıq. Amma BA vektorunda isə A son, B isə əvvəldir. Ona görə sonun x-indən əvvəlin x-ini çıxmalısınız. Sonun x-i, yəni A-nın x-i x1-dir, B-nin x-i isə x2-dir. Ona görə burada əksin olacaq. Yəni x1-dən x2-ni çıxarıq. Eyni qayda ilə y1-dən də y2-ni çıxarıq. Bu fikir versə, burada bayaq dediyim kimi AB ilə BA bir-birinin əksidir. Nümunəyə baxaq. A nöqtəsinin koordinatlarını verib, B-nin də koordinatlarını verib. Bizdən AB vektorunun koordinatlarını istəyir. Yəni, bununla, bunu səhv salmıyor. Bunlar nöqtələrin koordinatlarıdır. Bizdən vektorun koordinatlarını soruşur. Bunun üçün də AB vektorun koordinatlarını tapmaq üçün son nöqtəyə fikir verir. Son nöqtə hansıdır? B. İlk nöqtə isə A. Həmişə sondan əvvəli çıxmalıyıq. Yəni, B-nin x-indən A-nın x-ini çıxarıb. B-nin x-i mənfi 2-dir. A-nın x-i 5-dir. Yəni, mənfi 2-dən 5-i çıxarıq, x-in yerinə yazmışam. Görsünüz, birinci yazılıb. Eyni qayda ilə sonun y-indən əvvəlin y-ini çıxmalıyıq. Yəni, 8-dən 7-ni çıxmalıyıq. Onu da y-in yerinə yazmalıyıq. Mənfi 2 çıxılsın 5 edəcək mənfi 7, 8 çıx 7 edəcək 1, A, B vektorunun koordinatları olacaq, mənfi 7, 1. İndi isə BA vektorunu tapaq. Burada son A olduğuna görə A-nın koordinatlarından B-nin koordinatlarını çıxarıq. Yəni A-nın x-i 5-dən B-nin x-ini, yəni mənfi 2-ni çıxsaq bilirik ki, mənfi çıxanda işarə dəyişilir
Onlar 5 plus 2 yazılıb x-in yerində, yəni nöqtəli vergüldən əvvəl. Eyni qayda ilə a-nın y-indən b-nin y-ini çıxmalı idi. Yəni 7-dən də 8-i çıxarıb. 7-dən də 8 çıxdıq, y-in yerinə yazdıq. X eləyəcək 7, y eləyəcək mənfi 1. Diqqətlə baxsanız görərsiniz ki, burada şərt yazılmışdı. AB bərabərdir mənfi BA-ya. Yəni aynan BA, AB ilə BA bir-birinin əksidir. Burada da görərik onu. 7 mənfi 7 bunlar bir-birinin əksidir. 1 mənfi 1 bir-birinin əksidir. Yəni sizdən BA-nı soruşursa, siz səhvən AB-ni tapmışsınızsa, daha təzdən hesablanma ehtiyacı yoxdur. Sadəcə işarələri dəyişsəniz, həmin cavabı alarsınız. Vektorun uzunluğu, mütləq qiyməti və yaxud modulu eyni şeydir. Koordinat sisteminə fikir versək, x, y koordinatlardır. Hər hansı bir A vektoru çəkilib. A vektorunun başlanğıcı, koordinat başlanğıcına düşdüyünə görə bunun koordinatları 0, 0-dır. B vektor, başlanğıc nöqtənin koordinatları 0, 0-dır. Son nöqtənin koordinatları isə x, y-dir. Yəni x və y-dən ibarət. Vektorun koordinatlarını tapmaq üçün sonun x-dən əvvəlin x-ini çıxmalıyıq. Bayaq dediyimiz qayda. Burada görürüz ki, düzbucaqlı üçbucaq yaranır. A hipotenuzdur, x və y isə katetlərdir. Yəni x kvadrat plus y kvadrat bizə a-nın kvadratını verəcək. A-nı da tapmaq üçün kök alırıq. X kvadrat plus y kvadratdan olacaq. Modula bərabərdir kök altı x kvadrat plus y kvadrat. Modul A vektorun modulu deməkdir, yəni mütləq qiymətidir. Bu həm də uzunluq gedir. Yəni ki, A vektorunun uzunluğu hələ hipotenuzun uzunluğu olduğuna görə hipotenuzun uzunluğunu tapmaq üçün burada biz onun modulun daxilində yazırıq. Bucağı tapmaq üçün isə bilirik ki, düzbucaqlı üçbucaqda qarşıdakı katetin bitişik katetə olan nisbəti tangens alfadır. Bucağın qarşısındakı katet y-dir. Yəni, buradan bura y-dirsə, sağ tərəf ona paralel olduğuna görə burada y olacaq. Y-in x-ə nisbəti tangens alfadır. Yəni, bucağı əgər sizdən soruşsa, bu qayda, bu düsturla tapmalısınız. Düstura baxıq. A nöqtəsini, A vektorunun koordinatlarını verir. Mənfi 8 və 6. Bir bunun uzunluğunu tapın. Düstura görə x-in kvadratının üzərinə y-in kvadratını gəlməliyik. Yəni, modula bərabərdir mənfi 8-in kvadratı, istəyir 6-nın kvadratı. Bu da bizə 100 verəcək və ondan da 10 çıxar. Vektorun, bu sadəcə bir, bayaq dedim ki, vektoru ya bir kiçik hərflə, ya da ki, iki böyük hərflə adlandırırlar. İndi burada AB vektorunun uzunluğunu tapmaq üçün yenə də sonun x-i, AB-nin koordinatlarını necə tapırdıq? Sonun x-indən əvvəlin x-ini çıxırdıq. Sonun x-indən əvvəlin x-ini çıxırıq kvadratı, plus y-indən də y-i çıxırıq kvadratı. Belə bir düstura bildik. A nöqtəsinin koordinatlarını verib və B nöqtəsinin koordinatlarını verib, BA vektorunun mütləq qiymətini soruşur. Bunun üçün də BA vektorun koordinatlarını əvvəl tapıq. BA, yəni A-dan B-ni çıxmalıyıq. A-nın x-i 4, B-nin x-i mənfi 7-dir. 4-dən mənfi 7 çıxarıq, olacaq 4 plus 7. Eyni qayda ilə mənfi 3-dən də 2-ni çıxarıq, olacaq mənfi 5. 4 plus 7 11 elədi, mənfi 3 minus 2, mənfi 5. BA vektorun koordinatlarını tapdıq. İndi uzunluğunu tapmaq üçün 11-in kvadratı, burada işarə səhvi gedib, müsbət 11 olmalıdır. 11-in kvadratı, üstə yəl mənfi 5-in kvadratı. Mənfi 5 bura düşəcək. Texniki səhv düşüb bura. Bu da edəcək kök altda 146. Vahid vektor. Vahid vektor nədir?
uzunluğu 1'e beraber olan vektora vahid vektör deyilir. Biz bayağı uzunluq düsturundan tanış olduq. Vektorun uzunluğunu tapmaq için kök altı x kvadrat plus y kvadrat olacaq. Yəni ki, x kvadrat plus y kvadrat 1'e beraber olmalıdır. Məsələn, x'in hansı qiymətlərində a x 3'de 1 vektoru vahid vektordur. A vektorunun vahid vektor olması için kvadratların cəmi bizə 1 verməlidir. Yəni x kvadrat plus 3'de 1'in kvadratı 1'e beraber olmalıdır. Buradan tərəf-tərəfə kvadrata yüksəltsək, kök edəcək və 1'in kvadratı da 1 olduğu için x kvadrat plus 9'da 1 bərabərdir 1'e, x kvadrat bərabərdir 9'da 8 və x də bərabərdir plus minus 3'də 2 kök altda 2 olacaq. Bu oldu vahid vektor haqqında məlumat. Vektorların toplanması və çıxılması. Ümumiyyətlə, vektorların toplanması və çıxılmasının həm cəbri üsulu var, həm də həndəsi üsulu var. Cəbri üsul çox sadədir. Cəbri üsula görə iki vektor verilibsə, məsələn, A vektoru x1, y1, B vektoru x2, y2 olarsa, vektorların cəmini və fərqini tapmaq üçün cəmdə x ilə x-i toplayıb x-in yerinə, y-lə də y-i toplayıb y-in yerinə yazmalısınız. Əgər z varsa, z-lə də z-i toplayıb z-in yerinə yazacaqsınız. Eyni qayda ilə çıxmanı da həmin qayda ilə hesablayırlar. x1-dən x2-ni çıxıb x-in yerinə yazacaqsınız. y1-dən y2-ni çıxıb y-in yerinə yazarsınız. Lakin əgər burada a çıx b-nin əvəzinə b çıx a olarsa, onda x2-dən x1-i, y2-dən y1-i çıxacaqsınız. Nümunəyə baxaq. A vektorunun koordinatlarını verib və B vektorunda koordinatları. A üst dəyər B-ni soruşur. Bunun üçün mənfi 12 ilə 10-u toplayıb x-in yerinə yazarıq. 8 ilə də mənfi 16-nı toplayıb y-in yerinə yazarıq. Və bilirik ki, 8-in üzəri mənfi 16, yəni müsbət ədədlə mənfi ədədi toplayanda araya çıxma düşür. Buradan mənfi 2 x olacaq, y isə mənfi 8 olacaq. Bu oldu vektorların toplanmasının cəbri üsulu. Həndəsi üsul. Həndəsi üsul özü də iki hissəyə ayrılır. Üç bucaq qaydası və paralelogram qaydası. Üç bucaq qaydasında qayda belədir ki, hər hansı A vektoru və göy rəngdə olan bir vektoru çəkmişəm. A vektorunun bitdiyi yerdən başqa bir vektor, yəni B vektoru davam edir, hərəkətə başlayır. A-nın başlanğıcı ilə B-nin sonunu birləşdirən üçüncü bir vektor çəkirik, yəni C vektorunu çəkirik. Burada bir üç bucaq yaranır. Bu üç vektordan biri digər ikisinin cəmi olur. Cəm vektorunu necə təyin edirik? Cəm vektorunun bir tərəfində iki başlanğıc birləşməlidir, digər tərəfində isə iki son birləşməlidir. Yəni, başlanğıc bilirik ki, adi nöqtədir, son isə oxlarla göstərilir. Bu üç vektordan cəm vektoru C vektorudur. Diqqətlə baxsaq, sol tərəfində iki başlanğıc birləşib, göy və yaşıl rəngdə olan vektorların başlanğıcı, digər tərəfində isə C-nin digər tərəfində iki son birləşib. Qırmızı və yaşıl sonlar. Deməli, C vektoru A və B-nin cəmidir. A-da baxsaq, bunu görmərik. Diqqətlə baxsaq, A-nın bir tərəfində düzdür, iki başlanğıc birləşib, amma digər tərəfində bir son və bir başlanğıc birləşib. Digər tərəfində hər ikisi son olmalıydı. Deməli, bu A deyil. B vektoru da həmçinin bir tərəfində iki son birləşib, amma digər tərəfində, sol tərəfində isə bir başlanğıc, bir son birləşir. Deməli, B də cəm ola bilməz. Cəm vektoru C vektorudur və C vektoru aynən B-nin cəminə bərabərdir.
Belə bir nümunaya baxaq. Deyir, x vektorunu a və b vektorları ilə ifadə edin. Biz əvvəl bu 3 vektordan cəm vektorunu tapmalıyıq. Diqqətlə baxsaq, cəm vektoru qırmızı rəngdə olan 3a plus b vektorudur. Çünki 3a plus b-nin sol tərəfində 2 başlanğıcı var, mavi və qırmızı vektorların başlanğıcı. Digər tərəfində isə 2 son var, yaşıl və qırmızı vektorların sonu. Deməli, 3a plus b 2a minus b ilə x-in cəmidir. Biz x-i buradan tapmaq üçün cəmdən, yəni 3a plus b-dən 2a minus b-ni çıxmalıyıq. Mötərizələrin açılış qaydasına diqqət eləsək, bilirik ki, 2a mənfi olacaq, b isə müsbət olacaq və bu hesablamanı yerinə yetirsək, x vektoru a plus 2b olar. Bu oldu vektorların toplanmasının üç bucaq qaydası. Paralelogram qaydası. Paralelogramın üçbucağın fərqi odur ki, üçbucaq qaydasında bir vektorun bitdiyi yerdən ikinci bir vektor çəkilirdi. Amma paralelogram qaydasında isə eyni nöqtədən iki vektor çıxır. A vektoru və B vektoru. Onların tən ortasından üçüncü bir vektor, yəni C vektoru çəkilir. Ortadan çəkilən S vektoru qıraq vektorların cəmi olur. Yəni, S vektoru aynən B-nin cəmidir. Yenə diqqətlə qulaq asaq. Buradan A vektoru və B vektoru çəkilir eyni nöqtədən və həmin nöqtədən üçüncü bir vektor aynən B-nin tən ortasından keçməklə üçüncü bir vektor S vektoru çəkilir və ortadan keçən vektor qıraq vektorların, yəni aynən B-nin cəmidir. Bu oldu paralelogram qaydası. Bunu üçbucaq formasının isbatına baxaq. Həmin bu B vektorunu paralel olaraq yuxarı sürüşdürsək, yəni A və B C vektorlarının sonlarının üzərinə qoysaq, burada bir üçbucaq yaranacaq. Üçbucaq yarandığına görə bayaqki qayda A vektoru və bura B isə burada biz B deyə bilərik. Qırıq-qırıq vektora B deyə bilərik. A vektoru, B vektoru və C vektorundan cəm olaraq C-ni götürərik. Çünki C-nin bir tərəfində 2 son var, digər tərəfində isə 2 başlanğıc olacaq. Yəni C, A və B vektorlarının cəmidir. Bu da oldu paralelogram qaydasının üçbucaq qaydası ilə isbatı. Belə bir məsələyə baxaq. Deyir ki, Y nöqtəsi ABS-də paralelogramının AD tərəfinin orta nöqtəsidir. YS vektorunu DC bərabərdir A, CB bərabərdir B vektorları ilə ifadə edin. Bunun üçün biz əvvəl ABS-də paralelogramını çəkmişik. ABS-də paralelogramında verilənləri nəzərə alsaq, deyir ki, CB B-yə bərabərdir. DC, CB B-yə bərabərdir. CB burada bayaq dediyimiz kimi son olaraq B-ni göstəriblər. Başlanğıc C-dir. Ona görə vektor C-dən B-yə getməlidir. B-dən C-yə gedə bilməz. CB vektorunu çəkmək üçün C-dən B-yə bir ox qoymalıyıq. CB gördüyünüz kimi ox B-yə düşür. Və CB-nin qiyməti B-dir. Buna da biz B demişik. Bilir ki, paralelogramın qarşı tərəfləri bir-birinə bərabərdir. CB DA-ya bərabərdir. Yəni, istiqamətləri eyni olmalıdır. Onda biz də bunu DA götürməliyik. AD götürsə, əksinə olacaq. Deməli, DA və CB bir-birinə bərabərdir və hər ikisi də B-yə bərabərdir. DY vektoru DA-nın yarısıdır. Y nöqtəsi məsələnin şərtini deyildiyinə görə orta nöqtə olduğu üçün DA-nın yarısıdır. DA B-yə bərabər olduğuna görə DY də B-nin yarısı olacaq. Yəni DY olacaq B böl 2. Və bizə DC vektorunu da A vermişdi. DC vektoru A. DC vektorunu da A vermişdi. Biz buradan
Üçbucaq qaydasına görə bu üç vektordan cəm vektorunu tapmalıyıq. Bayaqçı qaydaya görə baxsaq, bu üç vektordan cəm olan DS vektorudur. Çünki DS-nin bir tərəfində iki son birləşir, YS və DS-nin sonu birləşir. Digər tərəfində isə iki başlanğıc var. Yəni DY-nin və DS-nin başlanğıcı var. Bu üç vektordan cəm olan A vektorudur. A vektoru DY və YS-nin cəminə bərabərdir. Yəni DS vektoru DY və YS-nin cəminə bərabərdir. Biz buradan YS-ni tapmaq istəsək, DS-dən DY-ni çıxmalıyıq. DS-nin qiyməti A, DY-nin qiyməti B bölü 2 olduğuna görə A-dan B bölü 2-ni çıxarıq. Cavab bu cürdə qalacaq. Vektorun ədədə vurulması. Vektoru ədədə vurmaq üçün hər hansı A vektoru verilib və biz bu A vektorunu K ədədinə vurmalıyıq. K-nı A vektoruna vurmaq üçün A da x, y-ə bərabər olduğuna görə K-nı x, y-ə vurmalıyıq. Və buradan da K-nı x, y-ə vurmaq üçün K həm x-ə, həm də y-ə vurulacaq. Olacaq Kx və Ky. Əgər Z varsa, onda Kz də olacaq. Məsələn, A vektorunu verib və B vektorunu verib bizdən 4A minus 5B-ni soruşur. 4A minus 5B-ni tapmaq üçün biz 4-ü A-ya, 5-i B-yə vurmalıyıq və onların cavablarını bir-birindən çıxmalıyıq. 4-ü A-ya vurmaq üçün A-nın 2 mənfi 6 olduğunu nəzərə alsaq, 4-ü 2 mənfi 6-ya vurarıq, minus 5-i 5 və 9-a vurmalıyıq. 4-ü 2 və mənfi 6-ya vurduqda 8 və mənfi 24, 5-i isə 5 və 9-a vurduqda 25 və 45 olacaq. Vektorların fərqi qaydasına görə x-dən x-i çıxıb x-in yerinə yazmalıyıq, yəni 8-dən 25 çıxarıb x-in yerinə yazarıq. Mənfi 24-dən də 45-i çıxıb y-in yerinə yazarıq. Koordinatlar olacaq mənfi 17 və mənfi 69. Bu oldu vektorun ədədə vurulması. Vektorların skalyar hasili. Vektorların skalyar hasili onların cəmi və fərqindən fərqlənir. Yəni cəmdə dedik ki, cəm və fərqdə dedik ki, x ilə x-i toplayıb və ya çıxırıq, eyni qayda ilə də y ilə y-i toplayıb çıxırıq və x-in və y-in yerinə yazırıq. Amma skalyar hasildə isə x-i x-ə vururuq, plus y-i də y-ə vururuq, alınan cavabları toplayırıq. Yəni, qısaca, vektorları toplayanda və çıxanda vektor yaranır. Amma vektorları bir-birinə vurduqda ədəd yaranır. Və burada 4A-dan 5B-ni biz çıxmalıyıq. Vektordan vektoru çıxdıq. Son nəticə yenə də bizə vektoru verdi. Amma burada isə vektoru vektora vuranda ədəd veriləcək. Belə bir nümunəyə baxaq. A vektorunu verib, B vektorunu verib bunların skalyar hasilini soruşur. Bunun üçün x-i x-ə və y-i y-ə vurmalıyıq, alınan cavabları toplamalıyıq. Yəni ki, 12-ni mənfi 5-ə, 9-u 6-ya vurmalıyıq. Toplayanda bunları mənfi 60 və müsbət 54, bu da bizə mənfi 6 verəcək. Gördüyünüz kimi, vektorların hasili bizə vektor yox, ədəd verdi. İki vektor arasındakı bucaq. İki vektor arasındakı bucağın kosinusunu tapmaq üçün onların skalyar hasilini uzunluqları hasilinə, yəni ki, modulları hasilinə bölmək lazımdır. Skalyar hasilin düsturunu yerinə yazsaq, yəni x1 vur x2, üstəyəl y1 vur y2, bu skalyar hasilin düsturudur. Burada qeyd etdiyimiz düsturdur. Modulları hasilini də bir-birinə vurmalıyıq məxrəcdə. Modulların düsturlarını artıq bilirik. Modula x1-in kvadratı, y1-in kvadratı, modul b isə x2-nin kvadratı plus y2-nin kvadratıdır.
Biz buradan sürəti tapmaq istəsək, yəni vektorların skalar hasili bərabərdir. Məxrəc vurulsun kəsrin qiymətinə, yəni kosinus alfaya. Modulların hasili vurulsun kosinus alfa olacaq. Belə bir nümunəyə baxaq. Mənfi 3, 3 kök altı 3 və B, 2, 0 vektorları arasındakı bucağı tapın. Düsturdan istifadə eləsək, x1 vur x2, üstəli y1 vur y2. Yəni ki, mənfi 3 vur 2, üstəgəl 3 kök altı 3 vur 0. Bu sürətdə oldu. Məxrəzdə isə x1-in kvadratı və y1-in kvadratlarını toplayıb kök almalıyıq. Yəni ki, mənfi 3-ün kvadratı, üstəgəl 3 kök altı 3-ün kvadratı. Vurulsun ikinci kök, yəni 2-nin kvadratı, üstəgəl 0-ın kvadratı. Buradan mənfi 3-ü 2-yə vuranda mənfi 6, 3 kök altı 3-ü 0-a vuranda 0 elədiyinə görə yazılmayıb. Mənfi 3-ün kvadratı 9, 3 kök altı 3-ün kvadratı 27. Bu bizə 36 verəcək və ondan da kök 6 çıxacaq. Burada qeyd olunub. 2-nin kvadratı 1, 0-ın kvadratı 4 eləyəcək və ondan da 2 çıxacaq. Burada qeyd olunub. 6-lar ixtisar getsə, qalacaq mənfi 2-də 1. Yəni, kosinus alfa mənfi 2-də 1-dirsə və bilirik ki, kosinus mənfi 2-də 1-i 120 dərəcədə alır, bucaq olacaq 120 dərəcə. Bu, iki vektor arasındakı bucağın, arasındakı bucağın düsturu idi. İndi isə perpendikulyar vektorlara baxaq və bunlar bir-birinin ardıdır. Perpendikulyar vektorlar, bilirik ki, perpendikulyar 90 dərəcə deməkdir. Biz burada ikinci düsturdan istifadə eləsək, AB bərabərdir modula. Sual. Yəni ki, mənfi 8 vur 3, üstəgəl m vur mənfi 4 bərabərdir 0-a. Biz bu tənliyi həll etsək, m-in mənfi 6 olduğunu taparıq. Kollinear vektorlar. Kollinear vektorlar, yəni paralel vektorlar. Testdə paraleldə yazıla bilər. Əsasında kollinear yazılır. İki vektorun paralel, yəni kollinear olması üçün x-lərin nisbəti və y-lərin nisbəti, əgər z varsa z-lərin nisbəti bərabər olmalıdır. Yəni x1-in x2-yə nisbəti bərabərdir y1-in y2-yə nisbəti. Və bu nisbətlərə qısaca k desək, alınan nisbət cavabına k desək, k burada müsbət olarsa vektorlar eyni istiqamətli, mənfi olarsa əks istiqamətli olacaq. Bunu daha yaxşı başa düşmək üçün belə bir nümunaya baxaq. A vektorunu və B vektorunu verib, bizdən vektorların kollinear olarsa y-i tapın və vektorların istiqamətini təyin edin. Nisbət düsturuna bir də fikir versək, x1-in və x2-nin nisbəti bərabərdir y1-in y2-yə olan nisbəti. Yəni 2-nin mənfi 6-ya nisbəti bərabərdir mənfi 4-ün y-ə nisbəti və bu da bərabərdir k-ya. Tənasibdən istifadə eləsək, 2y bərabərdir 24, y 12 oldu. Y 12 tapandan sonra hər kəsin qiyməti mənfi 3-də 1 verir, qoyub yoxlaya bilərsiniz. 2 böl mənfi 6, mənfi 3-də 1, 12-ni qoysaq yerinə y-in, bu da mənfi 3-də 1, yəni k mənfi 3-də 1-dir və 0-dan kiçik olduğunu nəzərə alsaq, bu şərti nəzərə alsaq, onda vektorlar əks istiqamətlidir. Bu oldu vektorlar barədə əsas məlumatlar.